Salam kanalımın dəyərli xanımları. Mən sizin çoxdan da gözlədiyiniz təmizlik vloqu ilə qarşınızdayam. Əlavətən nə az nə çox tam 39 dəqiqəlik. Ümid edirəm ki, sıxılmadan baxarsınız. Çünki mən işimi görərkən böyük həvəslə görmüşəm və böyük həvəslə də sizi üçün çəkmişəm. Demək, xanımlar, məni artıq köhnə izləyicilərim bilir ki, dərin təmizliyə başlamamışdan öncə mütləq pərdələri çıxardıram. Bunu təmiz olsalar da, olmasalar da mütləq edirəm. Çünki mən pəncərəni silərkən, divarların tozunu alarkən, lüstrü təmizləyərkən, istər-istəməz pərdələr toz olacaq. Ona görə çıxardıram ki, mən işimi görüb bitirənə kimi onlar yuyulsun, sonra təmiz pərdələri sərib işimi yekunlaşdırım. Pərdələri sırayla atıram ki, maşınka yusun. Onlar orada yuyulana kimi mən də şifoneri təmizləyirəm. Şifoneri təmizləməmişdən öncə hər zaman yerə nəsə sərirəm ki, paltarları üzərinə əlavə edim. Düşündüm ki, onsuz da bu ədyal yuyulmalıdır. Elə bunu sərdim yerə, axırda yuyaram. Bilirəm ki, bir çoxlarınız düşünəcəksiniz ki, elə o paltarlar orada səliqə ilə qalmışdı. Oradan necə var götürüb əlavə edərdiniz qutulara. Bunu əlbəttə ki, mən də bilirəm, amma yerə atmaqda mənim səbəbim var. Deməli, xanımlar, mənim köhnə izləyicilərim artıq bunu bilir ki, mən hər zaman şifoneri yığışdıranda, yəni ki, yay paltarlarını qış paltarları ilə əvəz edəndə, mütləq oradan 1-2 paltar seçib verirəm ehtiyacı olana. Bunu ona görə edirəm ki, ehtiyacı olan bir insana əlimdə olan qədərlə köməklik edəndə görürəm ki, həmən gün özümü çox xoşbəxt hiss edirəm və beləliklə nə qədər bacarıramsa o qədər yaxşılıq etməyə çalışıram. Bunu burada ona görə deyirəm ki, mən o qədər insan tanıyıram ki, bir insana belə yaxşılığı toxunmur və geyinmədiyi paltarı köhnəldir, kiməsə verməyə qıymır və o paltarı axırda pol dəsmalı edir. Amma ki, illərlə şifonerdə saxladığınız, geyinmədiyiniz paltarı bir ehtiyacı olana versəz, bunun çox mükəmməl bir duyğu olduğunu görəcəksiniz. Və xanımlar, görürsünüz, mən burada işimi yarımçıq saxlayıb gəldim ki, saçımı hörüm. Bir dəfə istədim ki, saçımı açıq qoyum, kamerada qəşəng görsənim, amma yenə olmadı. Mən iş görərkən qətiyyən saçımı açıq saxlaya bilmirəm. Təzdən getdim ki, saçımı hörüm, sonra işimə davam edim. Baxın qızlar, məndə belə bir qutu var. Ev koftalarının yarısını bura qatdalayıb qoyuram. Bu qutuda evdə geyindiyim və tez-tez dəyişdiyim koftaları qoyuram ki, mənə çəkib götürmək rahat olsun. Əslində xanımlar, bu şifoneri indi yığışdırıram ki, sadəcə bir müddət belə qalacaq. Sonra bu şifoner üçün başqa bir fikrim var. Mağazinə qutular tapşırmışam. Gedib o qutulardan alıb sizi ilə birlikdə yenidən düzənləyərik. Buradan da geyinməyəcəyim 1-2 paltar var idi, onu seçirəm. Bu pencəyi də və digər pencəyi də verəcəm ehtiyacı olana. Baxın xanımlar, bayaq yerə atdığım şalvarlar bunlar idi. Onların da içindən bir çoxunu seçib bu formada qatdalayıb asacam bura. Bu şalvarlar sadəcə enli şalvarlardır. Qərara gəldim ki, enli şalvarların hamısını bura asım. Dar şalvarları qutuda saxlayıram. Beləliklə şalvarları da kateqoriyalara ayırıram və harasa da gedəndə asanlıqla bilirəm ki, nə hardadır. Burada da qatdalama formasını sizə göstərirəm ki, bu üsulla qatdalayanda şalvarlar veşilkada olduğu kimi də qalır.
Və xanımlar, hər zaman sandıqçaları yuxarı qoymamışdan öncə mütləq şifanerin üzərini təmizləyirəm. Görürsünüz ki, tərtəmizdir, amma yenə də təmizləyirəm. Ki aşağıda nə toz olursa, hər zaman tozlar yuxarı qalxır. Əmin ola bilərsiniz ki, bütün evlərdə şifanerin üzəri toz olur. Mütləqdir ki, oranı təmizləmək lazımdır. Əks halda o tozların hamısı bizim ciyərlərimizə dolur və bizə allergiya verir. Və bir yandan da sırayla pərdələri atıram yumağa. Pərdələri hər zaman birinci gün keçirtməzdən başlayıram. Çünki evin için görsənməyini heç xoşlamıram. Asılqanda olan paltarların heç birini düşürtmürəm. Elə bu formada da şifaneri təmizləyirəm. Asılqandakı paltarları düşürtməməyimin səbəbi də ki, biraz tənbəllik elədim. İstədim ki, tez yığışdırıb bitirim, keçim başqa işlərə. Amma əslində orada da geyinmədiyim paltarlar var idi. Amma eybi yoxdur, paltarlar üçün sandıqçalar alanda bir dəfəlik oranda düzənləyərəm. Baxın qızlar, bu qutuda da yoldaşımın evdə geyindiyi koftalardır. Bu qutuda da saxlayıram ki, şifaner düzənli görsənsin. Qutunu da ki, mənim köhnə izləyicilərim bilir ki, mən özüm düzəltmişəm. Bir gün vaxt edib mütləq düzəldəcəm ki, siz də görəsiniz. Amma düzəltmək üçün sözün düzü istədiyim ölçüdə qutu tapa bilmirəm. Qutunu tapan kimi mütləq sizi üçün vlog çəkəcəm. Baxın xanımlar, bu sumkaları qoymağa heç yerim yoxdur. Hara gəldi qoyuram, gizlədirəm. Sözün düzün desəm, bunları heç istifadə eləmirəm. Çünki heç yana da getmirəm. Bir məktəbə, bir evə, bir də anamgilə. Anamgilə gedərkən qətiyyən belə sumkalar istifadə eləmirəm. Çünki Tamirlanın sumkası var. Mənim nə əşyam olsa, Tamirlanın sumkasına qoyuram və Tamirlanın əşyaları ilə birlikdə elə gedirik Hövsana. Yoldaşım burada olarkən tez-tez harasa gedirik və bu sumkaları yalnız onda istifadə edirəm. Yoldaşım da burada olmadığına görə sumkaları hara gəldi qoyuram ki, təki görsənməsinlər. Çarəni də belə gördüm ki, bu qutuların arxasına yığım ki, görsənməsinlər. Mənim məqsədim odur ki, şifaner düzənli görsənsin. Şifaner düzənsiz olanda mən elə bilirəm ki, bizim ev köçür. Ona görə də bizim evdə şifanerdir, şkafların içidir, hər zaman düzənli olur. Mən şifanerin qapısını açarkən o düzəni görəndə zövq alıram. Hər zaman bunu qızıma da başa salıram ki, qadının səliqəsi onun şifanerindən bilinir. Geyindiyi paltardan evinin düzənindən bilinir. Buna görə də xanımlar, əgər sizin də şifaneriniz dağınıq vəziyyətdədirsə, bu vlogdan sonra gedib yığışdırarsınız və öz əl işinizdən zövq alarsınız.
Mən artıq şifoneri yığışdırdım, bitirdim, keçirəm lüstrə. Baxın xanımlar, mən lüstrü hər zaman spirtlə silirəm. Amma spirti yalnız xrustal lüstrə vura bilərsiniz. Xrustal olmayan nəyəsə spirt vursaz, həmən yerdə ləkə-ləkə izi qalır. Yəni bir çox insan güzgüləri spirtlə silir, amma bunu qətiyyən eləməyin, çünki güzgülərdə ləkə-ləkə iz saxlayır və o izdə heç vaxt getmir. Və xanımlar, sonra keçirəm divarları təmizləməyə. Bu önəmlidir, çünki divarda gözlə görmədiyimiz o qədər tozlar olur ki, bu tozlar da təbii ki, allergiyası olan insana təsir edir. Mən özəlliklə allergiyam var deyənə ayda bir dəfə divarların tozunu bu formada alıram. Bunu da qeyd eləmək istəyirəm ki, əlimdə gördüyünüz bu mopun məndə müxtəlif nasatkaları var. Yəni düşünə bilərsiniz ki, polu sildiyi dəsmalla divarların da tozunu təmizləyir. Bu təbii ki, əsla belə deyil. Məndə bu mopun 3 dənə nasatkası var. Gördüyünüz kimi xanımlar, mən pəncərənin setkasını məcbur oluram ki, elə üzərindəcə yuyum. Bunun səbəbini mən köhnə vloqlarımın birində izah etmişəm ki, reşotka pəncərəyə həddindən artıq yaxın svarkalanıb. Bu səbəbdən də setkanı oradan götürmək qətiyyən mümkün olmur. Məcbur oluram ki, elə bu formada da təmizləyim. Deyə bilərsiniz ki, öncə yuxarını təmizləməliydin, sonra aşağını. Amma mən hər zaman pəncərənin aşağı hissəsindən başlayıram. Bunun səbəbi də odur ki, mən yuxarı qalxan zaman aşağı pəncərədəki olan tozlar mənim paltarımı çirkləndirməsin.
Və xanımlar, bu arada demək istəyirəm ki, əgər mənim bu videolarımı köhnə izləyicilərim izləyirsə, bilmək istəyirəm ki, mənim bundan öncəki kanalım artıq bağlanıb. Bundan sonraki vloqlarım yalnız bu kanalda olacaq. Əgər abunə olmadan vloqları izləyirsinizsə, sizdən bir xahişim var ki, kanala abunə olub mənə dəstək olasınız ki, mən bundan öncəki abunə sayımı geri qazana bilim. Amma təbii ki, bunu bilməyən xanım çoxdur. Televizordan olsun, yaxud da mobil telefondan olsun, vloqları izləyirsiniz və kanalın dəyişmiş olduğunu hələ də bilmirsiniz. Bunun da səbəbi odur ki, adım və profilim eyni qalmaq şərti ilə kanalı yeniləmişəm və YouTube-da məni təkrar sizin qarşınıza çıxardır. Bu səbəbdən də siz köhnə və yaxud da yeni kanal olduğunu aid edə bilmirsiniz. Videonun aşağı hissəsində kanala abunə ol sözü var. Abunə ol sözünə toxunaraq kanala rahatçılıqla abunə olursunuz. Və bunu da qeyd etmək istəyirəm ki, bu tam ödənişsizdir. Təsəvvür edin ki, xanımlar, mən bu vloqu çəkmək üçün Merlan pasteli düz 3 dəfə söküb, mən yenidən yığmışam. İmkan vermirdi ki, mən rahat işimi görüb bir dəfəlik bu otaqdan çıxım. Mən Prasinanı kravata sərəndə o elə bilir ki, mən oynan oynayıram. Bir ki, belə olanda da bir otağı yığışdırmaq axşama kimi çəkir. Demək xanımlar, öncə gün keçirtməzi yudum. Maşınkadan necə qırış-qırış çıxdığını görürsünüz. Anam ki, maşınka dayanan kimi tez maşınkadan pərdəni götürmüşəm ki, qırışlanmasın. Amma bilmirəm niyə o formada dəhşət qırış-qırış içində idi. Gün içi görsənməsin deyə elə o formada da tez bazar taxdım. Taxandan sonra da peşman oldum ki, kaş ütüləyib ora taxardım. Sonra düşündüm ki, bu tül yulandan sonra görüm nə formada çıxacaq maşınkadan. Gəl qırış çıxsa onu ütüləyərəm, çıxmasa sərərəm. Təbii ki, tül pərdədə qırış-qırış çıxdı. Onu ütülədim, sərdim. Nə yaxşı ki, gün keçirtməz arxa tərəfdə olduğuna görə qırışı qətiyyən bilinmədi. Artıq yorulmuşdum deyənə onu ütüləyib asmaq gözümə dayanırdı. Görürsüz də xanımlar, arxa tərəfdəki pərdənin qırışı heç qətiyyən bilinmir.
Əslində istəyərdim ki, pərdələri işimin yekununda taxam. Amma ki, Tamerlana görə bunu qətiyyən edə bilmirəm. Çünki pərdə yekədir, qatdalayıb qoysam əzilir. Açıq formada da qoysam, təəssüflər olsun ki, Tamerlan onu götürür və pərdələri bütün otaq-otaq gəzdirir.
Və xanımlar, artıq mənim işim yekunlaşır. Xalçaları da sərim, ümumi olaraq göstərdiyim işi sizi üçün çəkim və vloqu da artıq yekunlaşdırım. Bunu da qeyd edim ki, mənim çəkdiyim balaca tumbo düşünə bilərsiniz ki, yüngüldür, amma inanın ki, o qədər ağırdır ki, çəkməyimdən də görürsünüz ki, yerindən güclə tərpədirəm. Həm də onun da daxilində paltarlar var deyənə, ki, gündəlik geyinilən pinjamalar səbəbdən də ekstra ağırlaşıb. Və xanımlar, bu da ki, şifanerin son nəticəsi. Bura mən gündəlik evdə geyindiyim paltarları yığıram. Alışdım ki, geyinmədiyim bütün paltarları yığım ehtiyacı olan birinə verim. Yalnız əlimdə bu qədər paltar saxladım. Bu qutuda da ki, mənim evdə geyindiyim ev koftalarının bir hissəsidir. Burada da pinjamaların yarısıdır. Yarısı da maşınkadadır. Hələ bu qutunun içinə də 5-6 dənə pinjama sığışdıra bilərəm. Arxaya da ki, gördüyünüz kimi sumkaları gizlətmişəm ki, görsənməsin. Burada da mənim gündəlik geyindiyim corablardır. Barəsində çox titizəm. Bayırda geyindiyim corabı evə gələrkən mütləq dəyişirəm deyənə, hər zaman bazarlıq edərkən mütləq 1-2 corab alıram. Burada isə maykalardır. Maykaları da rənginə görə ayırdım. Burada isə qış üçün qalın, sportivni geyimlər. Yəni ki, ev üçün. Burada da 1-2 sumkaları gizlətmişəm, görsənməsinlər. Bu qabdadakı remenləri qoyuram. Mənim remenim çox azdır. Elə bu mənə bəs eləyir. Bu isə qutuda dar şalvarlardır. Bilirsiniz də, enli şalvarları ayırıb şifanerin digər qisminə qoymuşam. Və qızlar, bacardığım qədər belə düzən yarada bildim. İnşallah ki, tapşırdığım qutular gəlib çıxsa, o zaman sizi ilə bir təzdən buranı yığışdırarıq. Bu qutuda da ki, mənim yoldaşımın evdə geyindiyi koftalar var. Qutunun içində saxlayıram ki, şifaner səliqəli görsənsin. Vloqun əvvəlində də dediyim kimi, bu qutuları mən özüm düzəldirəm. Ümumi olaraq da görüntüsünü göstərin. Əgər bəyəndinizsə, rəy bölməsinə yazarsınız. Bu isə şifanerin digər qismidir. Bura mən pastelləri yığıram, ədyalları, dəsmalları, bir qisminə də o birisi tərəfə yerləşməyən paltarları və bütün enli şalvarları bura yığmışam. Bu çamadana da yer tapa bilmədiyim üçün elə bu şifanerdə saxlayıram. Baxın qızlar, şalvarı bu formada veşilkada asanda nə qədər tərpətsəz də dağılmır. Göstərirəm ki, bəlkə sizə də bir fikir olar. Və xanımlar, mənim işim artıq bitdi. Ümumi olaraq da siz üçün çəkim. Bəyənsəz mütləq rəy bölməsində sizi gözləyirəm və bir daha xahiş edirəm ki, kanala abunə olmağınızı unutmayın ki, bu mənim üçün çox önəmlidir. Sizin üçün abunə ol düyməsinə bir toxunuş olsa da, mənim üçün bu kanalın böyüməyi deməkdir. Əgər videoları bəyənirsinizsə, dəstək olmağınızı gözləyirəm. Düşünün ki, vlogu 2-3 gün içində 11.000-12 min insan izləyir. Amma kanalda cəmi 1000 abunəçi var. Bura kimi xanımlar, mənə baxdığınıza görə sizə təşəkkür edirəm. Gələn vloqda görüşərik. Sağ olun, salamat qalın.